Salam dostlar. Mənim çox arzusunda olduğum Zəvvar arxını gördüm, bu gün gördüm. Zəvvar arxı Ordubadın Təkəqaya dağının üstündəki massivdə yerləşir. Hə. Köhnə kişilər çəkib ha bunu, indi yox. Sadəcə bərpa eləyiblər. Beləcə suyu var. Görürsünüz bu suyu. Bu indi bunun üstünü orada yuxarıdan göstərəcəm. 7 kilometr belə uzunluğundadır, 3 metr hündürlüyü, 3 metr en, vaxtilə belə də daşlarına hörülmüş bənd olub. 7 kilometr o sarı qaya tərəfdən bura çəkilən bir xəttdir. Qar, yağış suları Ermənistana tərəf getmir. Oradan yığışır, gəlir buradan dağın başından tökülür Nüsnüs dərəsinə. Yəni bunu dedim ki, görəsiniz. Artda bu qarın altı ilə gəlir də belə deyək. Qar əridikcə töküləcək suyun üstünə, o üstə asılacaq, görsünəcək. İndi biz buranı yemişdik, bir də qalxırıq.